Salam əziz müştərilərimiz, hər vaxtınız xeyirli olsun. Sabunçu rayonu Bilgəh qəsəbəsi Zəfəran sovxozu deyilən ərazidə əsas yoldan 1300-1400 metr aralı məsafədə 3 sot torpaq sahəsinin üzərində inşa olunmuş 3 otaqlı evimiz təcili satılır. Zəhmət olmasa həyəti təqdim edeyim müştərilərə, mən də ətraflı məlumat verim. Geniş həyətimiz var. Həyətinə rahatlıqla maşın daxil ola bilir. 4 tərəf hasar alınıb. Arxa tərəfdən biraz hasar qaldırılmalıdır. Evimizin zirzəmisi var. Yerdən 6 daş kürsülüdür. Həyətində kladovkası, sanitar qovşağı mövcuddur. Həmçinin də yuxarıda çəni var. Evdə müəyyən təmir tamamlanmış işlər qalıb. Onları da inşallah çəkib göstərəcəyik sizə. İşıq xətti var, su xətti, qaz xətti çəkilməyib. Sənəd 2006-cı il bələdiyyə sənədi. Keçək inşallah evlə sizi tanış eləyim. Evin girişi dəhliz, ev hər tərəfdən qoşa daşdan tikilib, kombi xəttləri atılıb. Burada mətbəximiz yerləşir. Ev hardasa ümumi 70 kvadrat metr olar. Burada bir otağımız, pol taxtaları alınıb. Müəyyən işlər qalıb. Burada da bir otağımız, 3 otaq və sanitar qovşağı. Burada isə bir otağımız var. Onun da polu, patolku vurulub. Evimizin sənədi bələdiyyə sənədidir. 2006-cı il, qiyməti 32.000 manat. Real alıcıya ev sahibi tərəfindən endirim də var. Səhifəmizi izləməyi, videoları bəyənməyi, paylaşmağı, rəy yazmağı unutmayın. Sizin də əgər özdaşınmaz əmlakınız varsa satmaq və yaxud büdcənizə uyğun əmlak almaq istəyirsinizsə bizimlə əlaqə saxlaya bilərsiniz. Əlaqə nömrələrimiz səhifədə qeyd olunub. Sağ olun, sağ olun.